Yeni ştamlarla qarşı qarşıyayıq, omikron. Adını ilk dəfə eşitdiyimiz bir ştam olanda, adını eşitəndə narahat oluruq. Amma sanki sonra öyrəşirik, məsələn, delta ştamı barədə artıq danışanda özümüzü rahat hiss edirik. Omikron digərlərindən sizcə təhlükəlidir. Bizə gəlib çatsa, ölkəmizdə nə baş verə bilər? Yəni, omikron ştambı yeni aşkaranmış bir ştamdır. Yəni, bunun hal-hazırdakı yəni, xəstəlik törətmə dərəcəsi necədir, ağırımı seyr edir, yüngülmü seyr, bu haqda detaylı bir məlumat yoxdur. Amma Ümumdünya Səhiyyə Təşkilatı sadəcə bir açıqlama verdi ki, bu ştamp digər ştamplara görə biraz daha agresiv getmə ehtimalı var. Çünki niyə? Yəni, biz koronavirusun, virusun belə təsvirini göz önündə bulundursaq, üzərində çıxıntıları görürük biz. Virus üzərində çıxıntı var. O çıxıntılar nədir? Virusun bizim hüceyrəmizə girmək üçün istifadə edildiyi proteinlərdir. Yəni, normalda delta ştampı, digər ştamplarda, yəni bu mutasiyalar, çıxıntılarda o mutasiyalar çox az idi. Amma burada bəzi çəkmələr 180 proteinində mutasiya olduğu söylənir. Yəni, bu nə anlama gəlir? Bu da bu anlama gəlir ki, xəstəlik keçirmişlərdə və yaxud da vaksin vurdurmuşlarda bu ştamın xəstəlik yaratma riski çox yüksəkdir. Ona görə Ümumdünya Səhiyyə Təşkilatı bunu ciddi alınmaz gələn ştamb olaraq qərarına verdi. Dünyada ilk dəfə Afrikada aşkarlandı, Avropa ölkələrindən Belçikada ilk öncə aşkarlandı, sonra Almaniyada, İngiltərədə şübhəlidir. Türkiyə artıq bildiyiniz kimi Afrika ölkələrindən tamamən əlaqəni kəsdi hal-hazır üçün, yəni gediş-gəlişi kəsdi. Amerika olsun, bir çox ölkələr olsun, məsələn İsrail tamamən gəliş-gedişləri ölkəni bağladı bu ştamba görə. Amma bu ştambın hal-hazırda nə səviyyədə xəstəlik törədəcək, yəni bu deyilənlərə nə qədər doğru olduğunu görməyim üçün ən azı 2 həftə vaxt keçməlidir ki, bunu göstərsin özün. Yəni bizim və şey, biotexlə modern peyvənd şirkətləri hal-hazırda yəni bu vaksinlərin bu ştamb üzərindəki effektini araşdırmağa başladılar. Hətta Moderna yeni bir şey, doz peyvəndlə vurulması haqqında da bəzi çalışmalar aparılıb. Amma dediyim kimi, yəni buradakı yəni bu ştampın, hal-hazırda omikron dediyimiz ştampın təhlükəli olmasının və yaxud da insanlar arasında təşvişə və yaxud da Ümumdünya Səhiyyə Təşkilatının təşvişə düşmə səbəbi orada olan çıxıntılardakı mutasiyanın sayının daha çox olmasıdır. Yəni, bir öncəki mutasiyalarda oradakı çıxıntı var, proteinlərdəki mutasiya sayı o qədər yüksək səviyyədə deyildi. Amma burada isə bir rəqəmlər istər-istəməz daha yüksək səviyyədə olduğuna görə, bunu xəstəlik törətmə və yaxud da ikinci səfər yoluxdurma ehtimalı çox yüksək olduğuna görə, Ümumdünya Səhiyyə Təşkilatı biraz daha ciddi olması gərəkdiyini açıqladı. Deməli, monitorda əks olan bir virus var. Bilmirəm, bu koronavirusa sırf aiddir yoxsa yox. Çıxıntı deyəndə o üzdə göstərək çıxıntıları nəzərdə tutur. O çıxıntılar... Yəni, əvvəlkindən özəlliyi nədir ki bunun? Normalda görürük mü? Xromosom sırası var, gen sırası var, orada mutasiya uğrayır. Yəni, fərqli-fərqli mutasiya olur. Normalda bu çıxıntını belə deyim mən, bədənimiz artıq tanıyır. Misal üçün, siz daha öncə COVID-19 keçirdiniz. Sizin o bədəninizdəki bu hüceyrələr bu çıxıntıları tanıyır. Amma bu yeni ştamda isə bu çıxıntılar artıq dəyişdi. Mutasiya uğradı. Tanımayacaq. Yəni, tanımayacaq, bədənimiz artıq o bədənimizə daxil olduğunu, yenə eyni çıxıntı şəkilinə qalır. Yəni, çıxıntıda bir şey yoxdur da, çıxıntının tərkibində, protein zincir quruluşunda dəyişiklik oldu. Artıq o bizim bədənimizə gəldiyində, bizim o T hüceyrə, T yaddaş hüceyrələr dediyimiz hüceyrələr tərəfindən o tanınmaya bilər. Biz ondan qorxuruq, ona görə biraz daha ciddi alırıq. O zaman bizdə olan peyvəndi də tanımaya bilər. Məsələn, Sinovac ölü hüceyrədir də, biz bilirik. Bəli, yəni tamamən zəif edilmiş bir vaksindir. Ona görə də zətən BioNTech hal-hazır bir araşdırma gedir. Yəni, mən desəm ki, indiki peyvənd buna qarşı tamamən qoruyucudur desəm, bu yanlış olar. Çünki niyə? Hələ BioNTech özü bir bu açıqlama vermədi. Maraqlısı odur ki, siz deyirsiniz, böyük peyvənd şirkətləri bununla bağlı tədqiqatlar aparırlar. Amma mən oxuyuram, bizim infeksiyonistlər artıq açıqlamalar verməyə başlayıblar ki, yox, həmin peyvəndlər də elə bu ştamlar üçün də keçərlidir. Tamam. Yəni, bu, belə deyim, bunu uğurca, kabaca və yaxud da nəyəsə tutanaraq, dayanaraq demək başqa bir şey. Əsaslandıraraq demək, təbii ki. BioNTech şirkətinin açıqlaması buydu ki, bizim peyvəndin, bizim peyvəndlər buna qarşı qoruyucudurmu, lazım olan araşdırmalar aparılır. Əgər bizim infeksiyonistlər onlardan qabaq araşdırma aparıq varsa, bu böyük bir uğurdu. Ona görə bir şey deyə bilmərəm mən. Amma hal-hazırda, yəni... Yəqin ki, əvvəlki ştamlara əsaslanaraq mülahizələr ilə sürürlər. Yəni, hər bütün suallarımıza cavab gəlməsi üçün ən azı 2 həftə daha vaxt lazımdır ki, bu tədqiqatlar öz işini görsün, həm bu peyvəndər üzərində aparılmış araşdırmalar biraz daha irəliləmiş olacaq və ən azı bu xəstəliyə tutulmuş insanların da aqibətini biz daha yaxşı görəcəyik.
Ona göre de yani bu kadar yani dünen bu sırada gün şey yeni ştamm ortaya çıkıp yeni ştamm ortaya çıkan kimi de ha bu vaksinler koruyucudur bu belə demek yani sadece olarak ezbere bəzi yerin demesi anlamına gəlir. Zakir Bey, sözün açıb neçə vaxt məndə bir sual yaranır bu ştamların yayılmasından sonra. Bilmirəm indi bu sualı ünvanlamağın yeridir yoxsa yox. Her ştamm fərqli ölkədə yaranır. Görmədim ki bir ölkədə iki ştamm yaransın. Brazilya'da yarandı, Britaniyada yarandı, indi Cənubi Afrika'da yarandı. Hindistan'da yarandı. Çində start götürdü. Bu nə ilə bağlıdır? Niyə bir ölkədə fərqli ştammlar yaranmır? Elə dünyanın fərqli yerlərində yaranır. Virusun özünün belə deyim, hər bir ölkədə özünün xarakterini dəyişirmi məsələsi? Elə bir şey deyil əslində. Məncə bunun şeyi sadəcə olaraq o ölkənin genetik xüsusiyyətlərinə əlaqəlidir. Yani her bir hastalık misal için bazı hastalık var ki Akdeniz çevresinde olan ölkələr daha çox olsun. Çünkü onun genetik yapısı o hastalığa daha uygundur. Yani bazı virüsler de var ki bazı ölkələrdə genetik olarak insan genetiğine daha uygun olduğuna göre o ölkələr daha çox olma ihtimali ona göredir. Yani ama bunun bir evimi açıqlaması 100% təsdiqlənmiş bir açıqlaması yoxdur ki niye Afrika ölkəsində omikron oldu, Hindistan'da bu oldu, onu demek mümkün değil. Ölkə-ölkəyə gəzib deformasiya uğruyurlar. Bəli, yani, mutasiya uğruyur. Dediğim kimi, yani bazı insanlar deyir ki niye bu virüs təmizlənmədi? Yani onun proteinlerini gördük biz. Sıxıntıları var, protein mutasiya uğrayan virüsdür. Yani misal üçün əgər tamam vaksinlər bizi %100 qorumayacaq. Elə bir şey olsaydı zaten hal-hazırda bir çox virüs üzerinden vaksinlənmə prosesi baş tutmadı. Nədir bunlar? Hiç virüs olsun, hepatit C olsun, bu virüslere karşı her hansı bir vaksin yoktu dünyada. Niye? Çünkü bu virüsler ciddi şekilde mutasyon uğrayan virüslardır. Yani virüs şeyi yaradılar, vaksin yaranır, 2 gün sonra, 3 gün sonra virüs mutasyon uğrayabilecek bir seviyede, yüksek dozada mutasyon uğrayabilirler. Ona göre de yani hala da bu virüs devam edecek, her çıkışımı da bunu deyirəm, virüs dünyadan temizlenmeyecek, bu veya bir şey olmayacak. Normal grip virüsü kimi bizim hayatımızda girecek, hayatımıza devam edecek. Yani 100 yıl sonra da dünyada koronavirüs dediğimiz hastalık olacak necə ki var idi, 100 yıl evvel de var idi. Koronavirüs da var idi 100 yıl evvel de, bizimle yaşayırdı. Ama bu ştamm bu mutasiyaya uğramaları ve hastalık törətmə qabiliyyətinin artması ve ölümcülük qabiliyyətinin artmasına göre bu səviyyə gəlib çıxdı. Deməli, ötən həftənin sonlarıydı, bir xəbəri oxuduq, özümüzdə təşvişə düşdük. Koronavirüslü uşaqların doğulması ilə bağlı bir xəbərdarlıq edildi ve belə hallar aşkarlanır. Bu bize hansı təhlükədən xəbər verir və bunu necə tənzimləmək olar, bunun qarşısını necə almaq olar? Yəni, dünyada hal-hazırda bir çox ölkədə, evvelce de Türkiye'de bizim deyelim, en çok yakın olduğumuz ölkə Türkiye olduğuna göre, zamanı müqayisə edərkən onlarla müqayisə edirik, mənim bir təhsil aldığım ölkə olduğuna göre. Yəni, orada artık hamilə qadınlara və süd verən analara vaksinasiya prosesi başlayıb. Hatta əməli başlı yol alıblar. Amerika'da ciddi şəkildə kimyoterapiya olan immun sistemini çökmüş xəstələr üzərində artıq vaksinasiya prosesi gedir. Ona göre de zaten bunu Ümumi Dünya Səhiyyə Təşkilatı bu ştampların getdikcə, yeni ştamplar yarandıqca uşaqlar üzərindəki ciddiyyətinin ortaya çıxa biləcəyini düşündükləri üçün yani artık mümkün qədər yaşı aşağı doğru çəkdilər. Hətta hal-hazırda dün bir çox ölkədə 5 yaşına qədər çəkdilər bu limiti. 5 yaşına qədər vaksinasiya prosesi gedir. Yəni bizdə də hamilə qadınlar və süd verən analar üzərində vaksinasiya prosesinin inşallah başlamasını düşünürük. Çünki dünyada artıq yəni dediyiniz vakalar çox görməyə başladıq. Yeni doğulmuşlarda COVID-19'un aşkar olması və ya hamilə qadınları xəstəliyin çox ciddi seyr etməsi. Yəni bu var. Hamilə qadınlar əslində risk qrupundadır var. Niyə? Yəni düşünün, Allah uzaq olsun, bir hamilə qadına bu proses COVID-19 ağız yaran ciddi bir proses yaransa, zaten hamiləlikdən dolayı diafragma yuxarı, ağız yara doğru yuxarı doğru sıxılır. Qarında uşaq var, yuxarı doğru sıxır. Bir də bu analarda ağız yarada problem yaransa, o zaman zaten yeteri kapasitədə, yeteri gücüyle işlemeyen ağız yar daha da ciddi prosesi uğrayacak. Hem de o koronavirusa karşı dermanlar var, həblər var. İstifadə edə bilmirik. Bir çox derman var ki, ya aslında koronavirusa karşı həblər var mı dünyada? Yani bu artık bir çox qəbul olmuş derman preparatı da yeni çalışmalarından istifadə olmaması gerektiğini deyir. Aslında biz bunları daha öncelerden 5-6 aya önceden de bazı dermanların COVID-19 üzerinde araştırılmış her hansı bir ciddi şekilde təsir olmadığını dediğimiz vaxtlar yani bize bazı meslektaşlarımız tarafından alay konusu olduq ki yani dünya istifadə edir, biz ne istifadə etmək? Ama hal-hazırda biz onu gördük ki dünya o vəziyyətə gəldi ki
bəzi dərmanlar, adın deyil, tərkibin deyil, Favipravir misal üçün. Yəni artıq bu dərmanın COVID-19 üzərinə ciddi şəkildə təsiri olmadığını biz görürük. Ümumiyyətlə təsiri olmadığını deyilir. Tamam, bu belədir. İlk dəfə bu dərman, yəni bu tədqiqat məsələsi idi. Yəni, bir dərman istifadə etdiyimizdə, yəni COVID-19 pandemiyası, elə bir pandemiya bəlaydı. Yəni artıq bir ən yüngü var işıq olduğunda belə artıq o dərmanı istifadə etməyə başlanırdı. Yəni Favipravir ilk çıxdığında bir çox virusun üzərinə, COVID-19 üzərinə ciddi şəkildə müsbət təsir etdiyi deyildi, açıqlandı. Və belə bir ehtimal da onun xəstələrdə çox belə yüksək səviyyədə olduğuna görə istifadə olmağa başladı. Amma bunun istifadəsi üçün hər hansı bir FDA onayı yox idi. Yəni tamamən bu dərman bu xəstəliyi sağaldacaq deyəcək bir çalışma yox idi. Yox, amma siz deyirsiniz, Türkiyədə qurumun adını unutdum mən. Rəsmi şəkildə təsdiqlənmişdi ki, bu dərman kömək edir. Hətta Türkiyəli professorun çıxışına da biz baxdıq. Dedi, təsdiqlənmişdi, amma sonradan belə bir fikir irəli sürüldü ki, həm bunun heç bir köməyi yox. Yəni, təsdiqlənmə budur ki, qurum dediyimiz şey şəxsi, misal üçün, qurumlardan və ya da ölkəci qurumlardan bəhs etməyəcək burada. Hər bir dərmanın ümumi beynəlxalq səviyyədə təsdiqlənməsi üçün FDA dediğimiz Food Drug Association, dərman qıda birliği tərəfindən təsdiqlənməlidir bu dərman. Misal üçün, Türkiyədəki hansısa şirkətin filan dərmanı təsdiqlənməsi və ya da filan şirkətin... Bəs Dünya Səhiyyə Təşkilatının? O da durumlarda istifadə olmasın. Deyir ki, istifadə edə bilərsiniz. Bütün protokollarda da var. Türkiyə protokollarının hal-hazırda, Səhiyyə Nazirinin protokolunda var, bizdə var, Amerikada var. Bütün ölkələrin protokolunda hal-hazırda açıqlamalar olsa da təsir yoxdur, amma var protokollarda hələ də. Niyə var? O da sual işarətidir. Amma biz onda sizin dediyiniz qurumdan açıqlamanı gözləməliyik, dərmanlardan var. Heç açıqlama vermədi o. Yəni, bu dərman, FDA dediyimiz qurum, bu dərman Favipravirin COVID-19 üzərində istifadə olmasına dair heç bir açıqlaması yoxdur. Bəzi dərmanlar var ki, biz məcbur istifadə edirik. Yəni, COVID-19 üzərində hal-hazırda hər hansı bir ciddi dərman yoxdur və yaxud da FDA olmamış hər hansı bir dərman yoxdur. Arbidol var idi, yadınıza gəlir. İşte, yəni, elə bir gündəmdən düşüb o, yoxdur da. Yəni, zaten heç bir etkisi yox idi. Başqa bir dərman daha var idi, artıq ad çəkildi, reqqam ona girəcək də, 8-8 içilən və yaxud da 3-3 içilən bir dərman var, Favipravirdən başqa divin altına qoy deyilən bir dərman var idi. Yəni, bunu mən anlata bilmədim həvədə. Bu xəstəyi ağırlaşdırır. Bu xəstəyi çox ciddi şəkildə fəsadlar ortaya çıxardır. Bəs Zakir həkim, biz dərmanlarla bağlı hələ bu qədər tərəddüd yaşadığımız bir vaxtda necə deyə bilərik ki, risk qrupunda olan şəxslər də, əgər məsələn, koronavirusa yoluxublarsa, bu dərmanlardan istifadə etsinlər və yaxud bilmirəm, necə izah eləmək olar bunu? Yəni, belə deyim mən. Biz praktikamız nədir? Xəstə gəldiyində, yəni yanaşı gəlir xəstə, misal üçün deyək, risk qrupunda 75 yaşında, 80 yaşında bir ton-ton dayı, dədə. Gəldi yanımıza, deyir ki, xəstəlikləri var, şəkəri var, təzyiqi var, yəni yanaş xəstəlikləri var. Neyiniyək? Sakit. Yəni, xəstəliyin gedişi sırasında, yəni qrip olduğumuzu, qrip necə gedirdi? 3-4 gün qızdırmır mıydı? Yəni, qızdırırdıq. Yəni, mən də xəstələri bunu izah edirəm, 2 gün sonra yığır ki, həkim qızdırmam düşmədi. Səbr ilə deyirək, 3 gün, 4 gün səbr ilə. Yəni, qızdırma böyük etmə düşəcək. Amma sən ona müdaxilə edərək, antibiyotik olsun, hormon olmaq olsun, bunları verərək xəstəyi ağırlaşdırırıq biz. Yəni, bu dərmanlar, inanın ki, vallahidə, billahidə bu xəstəliyin ağırlaşmasının 95% səbəbi düzgün və vaxtında getməyən müalicədir. Bəzi hallarda da belə hallarda daha doğrusu müşahidə olunur ki, koronavirus keçirirlər və yüngül simptomlardan keçirirlər. Amma narahatlıq var içərisində ki, niyə həkim mənə daha çox dərman yazmadı və yaxud sistem yazmadı? Bundan narahat olanlar da olur. Niyə tərəfində dərmanlar yox, tək tərəfində? Bu məsələyi necə aydınlıq gətirmək olar? Hansı açıqlamalarından çıxış edəmək olar? Çox dərman çox effekt anlamına gəlmir. Yəni, dünyada bu prinsip var. Az dərman, çox effekt. Ona görə də xəstəlik gedişi müddətində, yəni, ən gözəl dərman nədir? Limondur, zəncəfir, bal. Əgər əks göstərişi yoxdursa, ən gözəl dərman budur. Vitamin C-si də tərkibində, antioksidanın tərkibində bundan biz istifadə edək. Dərmanlar da olduğunda xəstə öz bədənini tanıyamalıdır mütləq şəkildə. Yəni, dünən necə idin, bugün necəsin, sabah necə oldun? Yəni, bunu mütləq şəkildə takib eləməlidir bədənini. Bəzi nə olur ki, xəstəlik gedişi sırasında ağırlaşa bilər. Yəni, bu normaldır, bax. Bəzən COVID-19 çox ağırlı şəkildə bilər. Necə ki, qrip virusu da ağırlaşa bilər. Heç qrip virusundan ağırlaşın sanki insan biz görmədik kimi. Yəni, qrip virusundan ölən xəstələr bilirik biz. Yəni, burada da bu eyni qaydada. Ondan eyniləmək lazımdır. Artıq o zaman ağırlaşmanın səbəbi nədir? Daha çox səbəbi ikinci infeksiya qoşulur xəstələrə və yaxud da hər hansı birə ağızyar trombin bağiyyası ola bilər. O zaman işte müdaxilə etmək lazımdır xəstəyə və antibiotik müalicəsi və yaxud da başqa bir qan duruluz dərmanlar. Bir problem də nədir? Xəstə pozitiv çıxdığı anda göbəkdən iynə, qan durulaşdırıcı iynə dediyimiz bu iynə.
Yani ne gerek var? Yani bir insanın tromb atması için, trombin bayı olması için risk faktörleri var. Nedir bu risk faktörler? Hareketsizlik. Yani normal yürüyen insan, hareket eden insan, gıdalaması yerinde olan insan, oksijeni normal olan insana niye biz başlayırız bunu? Ve oksijen düşerse, hipoksiya varsa belki trombin bayı riski artar. Hasta çok çekilidirse trombin bayı riski yüksektir. Hasta yatavaktırsa trombin bayı riski yüksektir. Yani bu insanlara neye göre biz göbekten olgan durulaştırıcı iğneni vurmalıyız biz göbek etrafına? Yani bu var, bu prinsip var. Ya bizim şeyde de yoktur bak. Protokollarımızda da yok. Sahin Hazin protokolunda da yoktu. Hiçbir protokolde yoktu. Yani bu hasta aktifse, COVID pozitif çıktığında yani buna biz kan durulaştırıcı başlayalım. Göbekten yine başlayalım. Hiçbir protokol bazı yoktu. Bazı hastalar da korkur ki, indi olabilir koronavirüsü yüngül keçirin, birdenbire ağırlaşarım. Birdenbire COVID-19 ağırlaşmaz. Olmur öyle. Birdenbire hasta ağırlaşmaz. Hasta günü günden ağırlaşabilir. Hasta görmelidir ki, ben dünden beri değildim. Ben bugün daha biraz narahatım. Sabah bakacak ki biraz daha narahatım. O zaman bu yavaş yavaş hasta ağırlaşır. Yani birdenbire ben COVID-19'un keskin ağırlaşır. Hasta görmedim. Zakir Bey, gəlin, vaxtımız bitib aslında. Gəlin elə bu mərhələ ilə bağlı son bir dəqiqəni danışaq. Eğer dünənki günə göre mən nisbətən ağırlaşmışamsa veya bugünkü günə göre sabah nisbətən ağırlaşacağımsa onda da mı dərman qəbul eləməyik? O zaman həkimə müraciət edəcək. Həkim tərəfindən həkim müayinəsini edəcək. Onda lazım olarsa bir neçə dərmanlar qrup var, onlar başlaya biləcək. Eğer bir şey yok ya, böyle ağırlaşırsansa, yavaş yavaş ağırlaşırsansa orada müdahale etmek lazımdır. Aha.